Xanımın kişilərə qoyduğu məhdudiyyətdir. Nə mənadır? Xanıma məgər Allah deyib evində oturanda hicabla otur? Deyib hicabı çıxart, evində rahat otur. Xanıma məhdudiyyət qoysaydı Allah deyərdi evində də hicabla otur. Amma evdən çıxanda deyib. Niyə? Deyib yolla ki gedirsən, məsələn 500 nəfər adam çıxırsa qabağa, onun 250-si kişidir, o 250 kişiyə qadağa qoyursan, deyirsən mənim saçıma məsələn üzr istəyirəm bu ifadəyə görə, baxa bilmərsiniz siz. Qadın məhdudiyyət qoyur kişilərə, görün hansı ətdə gəlib çatıb qadın. O bunun ucalığıdır yoxsa yox? Biz əməllərin ideologiyasını çatdıra bilmirik. Nəinki bilmirik, həm bilmirik, həm də izah eləyə bilmirik heç kimə. Dinə də gətirə bilmirik insanları. Mən izah eləyə bilsəydim sənə namaz nə qədər gözəldi. İzah eləyə bilsəydi xanımlara ki, hicab nə qədər gözəl bir şeydi. Çəkərdi insanları yoxsa yox? Çəkərdi də. Dürüst dini başa düşək və dürüst təbliğ eləyək. Allah bizdən bunu istəyir.